Rusiya Kiyevi ələ keçirmə ideyasından imtina etməyib. Bunu Ukrayna quru qoşunlarının komandanı Aleksandr Pavlyuk deyib. O bildirib ki, hazırda əsas məsələ Rusiyanın paytaxta hücumunu əngəlləyə biləcək 10 yeni briqadanın formalaşdırılmasıdır. Şərqdə vəziyyətin mürəkkəbliyindən asılı olmayaraq, Kiyevin müdafiəsi bizim üçün əsas məsələlərdən biridir. Bu şəhər Ukraynanın ürəyidir. Biz bu paytaxtın müdafiəsinin gələcəkdə hansı rolu oynayacağını da çox yaxşı başa düşürük. Rusiya hücuma keçməzdən əvvəl bu kimi addımlarla müdafiə xəttimizin dayanıqlığını yoxlayır, daha sonra isə bunun üçün əlverişli istiqamət seçir. Pavlyuk Rusiya ordusunun Donetsk və Luqansk vilayətlərini tam ələ keçirmək cəhdlərini davam etdirəcəyini bildirib.